Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalı Şahin Əliyev xərçəng xəstəliyindən əziyyət çəkir. Deyir ki, yanlış diaqnoz səbəbiylə bir müddət səhv müalicə olunub. Daha sonra isə onda xərçəng xəstəliyi olduğu aşkarlanıb. Onun sözlərinə görə əməliyyat üçün lazım olan məbləğ yığıldığı və əməliyyat edildiyi halda yaşama şansı 75-80%-ə qədər artacaq. Təfərrüatlar video müraciətdə. Dəyərli həmvətənlər, mən Facebookda Şahin Əlizadə kimi tanınan Şahin Əliyev hər kəsi salamlayıram. Mən uzun illər Rusiyada yaşamışam, ta gəncliyimdən, yeniyetmə dövrümdən. 2000-ci illərin sonunda, 2011-ci illərdə vətənə dönmüşəm. Həmişə, daima ədalətsizliyə qarşı mübarizə aparmışam. İstənilən sferada, olduğum sferada. Yəni, burada siyasətə həmişə marağım olub. Bura gələndən sonra Milli Şuranın aktiv olmasını görüb və Milli Şuranın tədə yaranmasını 2013-cü ildə görüb onun çağırışlarına qoşuldum. Daha sonra Azərbaycan Xalq Cəbhəsi Partiyasına üzv oldum və beləcə bu rejimlə, bu irtiza rejimlə mübarizəyə başladım. 2013-cü ildə Cəmil Həsəninin təbliğat təşkilat kampaniyasını apardıq, çalışdıq o yöndə işlər görməyə. Ondan da sonra səsimizin oğurlanmağını görüb meydanlara çıxdıq. Nəticə hər kəsə bəllidir. Daha sonra Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının bütün çağırışlarına qoşulmuşam. Daima mitinglərdə iştirak etmişəm. Facebookda daima aktiv olmuşam. Buna görə rejim tərəfindən dəfələrlə tutulmuşam. Sutqalıqda olmuşam. Bir neçə dəfə döyülmüşəm. Qabırğalarım sındırılıb. Son bir ildə başıma gəlməyən bir olay gəldi. Hansı ki, yatsaydım yuxuma belə girməzdi. Çox ağır xəstəliklərə düçar oldum. İnfarkt keçirtdim stresdən. Daha sonra şəkər xəstəliyi stresdən yarandı, çox güman ki, və həmən anlarda məndə düz bağırsağımda ağrılar hissəlməyə başladım. Həkimlərə müraciət elədim, dedilər ki, bu əlamətlər qeyri-spesifik, xoralı, kolitlərin əlamətləridir. Bir ay, üç ay, beş ay gördüm, düzəlmir, getdim, memorialda biopsiya verdim, yaradan material verdim, biopsiyanın cavabı gəldi ki, sizdə rak yoxdur. Və beləcə yenə də yanlış bir diaqnoz olmuşdu. Bu yanlış diaqnozun əsasində 6 ay, 7 ay mənə müalicələr getdi. Bir neçə min manat pulumu itirməli oldum. Daha sonra həkimin, digər bir həkimin məsləhəti ilə İstanbul klinikasına müraciət etdim. Orada isə əsas dəqiq diaqnozumu mənə dedilər, məndə düz bağırsaqda xərçəng şişi aşkar olundu. Yara çox böyük olduğundan və sfinkterə yaxın olduğundan anusda çıxacağa çox yaxın olduğundan belə qərara gəldilər ki, ximioterapevtlə onkoloq və cərrahın belə qərara gəldilər ki, ilk növbədə ximiya olunmalıdır, çünki artıq yara özü ətrafa metastaz vermişdi. O metastaz aradan qalxmalı idi və yara kiçirilməli idi ki, kiçirildikdən sonra əməliyyat keçirilə bilsinlər. Belə də oldu, bir neçə ay mən ximiya terapiya qəbul eləməli oldum, ximioterapiya getdim. 4 kurs mənə yazılmışdı ximioterapiya. Əvvəldən pulla idi, daha sonra mənim xəbərim olmadan anam birinci vitse-prezidentə telegram vurmuşdu. Artıq 4-cü ximiyanın vaxtı idi, 3 ximiyanın mən pulunu ödəmişdim. Demişlər ki, bu hamısı qanunudur, heç nə sübut elə bilməmişdim. Nə isə 4-cü ximiyanı isə Mehriban Əliyevanın məktubunu görüb mənə havayı etdilər və beləcə ximiya terapiyasını keçmişəm, hər şey çox uspeşni keçib, hər şey çox əla keçib. Həkimlər özü də təəccübləndilər ki, qısa bir müddətdə
4 cəmi 4 kimya ilə sizin yaraların ölçüləri çox kiçilib, yəni əməliyyat olunmalısınız, əməliyyata girməlisiniz. Elə oldu ki, məndə digər bir problemlər yaranmışdı. Ürək döyüntü ilə ağciyər döyüntüsü disbalans yaranmışdı, döyüntülər çox aşağı düşmüşdü. Ona görə də bu halda cərrahım mənə icazə vermədi əməliyyata girməyə və sonradan isə bu yaxınlarda, yəni artıq qərar verdik, bu günləri həkimlə, sabahları həkimlə danışmalıyam. Birinci gündən palataya yerləşdirilməliydim və həftənin ikinci, üçüncü və ya dördüncü günü əməliyyat olunmalıydım. Çünki həftədə 3 dəfə orada onkologiyada əməliyyat olunur. İndi isə dəyərli həmvətənlər, dəyərli soydaşlar, dəyərli dostlar, vəziyyət elə gətirib çıxardıb ki, məndə olan pullar da qurtarıb, dostlarımızın Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərliyi, dostlar, sıravi üzvlər, məni tanıyanlar, tanımayanlar, Rusiyada, Ukraynada, Amerikada, Fransa, bir yer ölkələrdə yaşayan insanlar mənim bir mübariz insan olduğuma görə mənə bir maddi yardımlar etmişdilər, ancaq o pullar da yetərincə olmadı. İndi isə əməliyyata girməliyəm. Əməliyyata da bildiyiniz kimi pul lazımdır və ondan sonraki ki, bərpa prosesi gedəcək 5-6 aya yaxın ona pullar lazımdır. O pulları düzəldə bilmirəm. Mən 10 ilə yaxın Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralarında mübarizə aparmışam, mübarizəm də hər kəsə bəllidir, heç nədən qorxmadan, bu rejimdən çəkinmədən, indinin özündə də mübarizəmi davam etdirirəm, baxmayaraq ki, ağır, çox ağır acılarım olur, buna baxmayaraq mən yenə də dayanmıram, çünki içərdə Salih Rüstəmli, haqsızlığa məruz qalmış Salih Rüstəmli kimi dostumuz var, ona dəstək. Dəstək məqsədi ilə statuslar yazırıq, paylaşımlar edirik. Və beləcə, yenə də mübarizəmi aparıram. Bu son 10 ildə mən heç vaxt əqidəmdən dönməmişəm. Əqidəmdən dönmək fikrim də yoxdur. Mən indi üzümü tuturam mənim dəyərli xalqıma, dəyərli Azərbaycan xalqına və bildirirəm ki, Azərbaycanın qeyrətli oğullarına bildirirəm ki, mənim bu dəqiqə maddi imkanım çox bərbad vəziyyətdədir və bu çox həyatı vacib, hansı ki, mənim yaşamağım məhz bu əməliyyatdan asılıdır. Çünki həkimin də söz verdiyi kimi bu əməliyyatdan sonra yaşamaq şansım 75-80%-dır, qayıtmaq şansı 15-20%-dır. Odur ki, bu əməliyyatdan sonra və terapiya, son terapiya, əməliyyatdan sonra terapiyalar olacaq yüngül. Onlardan sonra həyatda qalmaq şansım 1-ə 10, 1-ə 8 artır.